Dəyərli izləyicilər, sizlər üçün Binəs Salxız arasında dostlar, Ülvi Şadlıq Sarayı deyilən ərazidə, Qaraquzu restoranının yaxınlığında çox gözəl, möhtəşəm bir evimizin çəkilişindəyik. Bağlı, bağçalı ev axtaranların nəzərinə zəng edin və bu gözəl evin sahibi siz ola bilərsiniz. Binəs Salxızda dostlar, Qaraquzu restoranının yaxınlığında bu qiymətə ev yoxdur. Suyumuz, qazımız, işığımız daimadır. Qoşa daşdan ibarətdir. 4 sotun içində 130 kvadratlıq ev axtaranların nəzərinə zəng edin və bu gözəl evin sahibi özünüz ola bilərsiniz. Daxil olan kimi belə bir sanitar qovşaq hissəsi bizi qarşılayır. Belə bir qardırob mövcuddur dostlar. Və bu hissədə yerləşir geniş bir mətbəx hissəsi, gördüyünüz kimi çox gözəl evdir həqiqətən də. Və belə bir zalımız mövcuddur. Geniş zalımız var həqiqətən də. Bir yataq otağı mövcuddur. 2 geniş bir yataq otağı mövcuddur və sonda isə 3 yataq otağı mövcuddur. Qiyməti 85 minə deyilir, təcili satılır. 95 mindən düşdü 85 minə. Allah alana da, satana da xeyir versin.